azad edilən Afrin şəhəri artıq Türk Silahlı Qüvvələri və Azad Suriye Ordusunun nəzarətindədir. Ordu birləşmələri Afrinin mərkəzinin bir saat ərzində azad edildiyini deyib. Şəhərin mərkəzinə Türkiyə və Azad Suriye Ordusunun bayraqları sancılıb. Afrinin mərkəzindən YPG-nin böyük silah sursat anbarı ələ keçirilib. Prezident Rəcəb Tayyip Erdoğan da Afrinin Türk və Azad Suriye ordusunun nəzarətində olduğunu rəsmən bəyan edib. Stat, hazırda Afrində Türk bayrağı dalğalanır, Azad Suriye ordusunun bayrağı dalğalanır. Afrin əməliyyatını ilk gündən dəstəkləyən millətimizə çox sağ ol demək istəyirəm. Türkiyə bir daha haqqın, məzlumun yanında olduğunu bütün dünyaya göstərdi. Statın sonu. Siyasi ekspertlər hesab edir ki, Afrindən sonra Türk ordusunun hədəfi Minbiçdir. Əgər ABŞ oradakı terror təşkilatının çıxarılmasını təmin etməzsə, Türkiyə Minbiçə də girəcək. Minbiç asan da olmayacaq, çünki orada Amerikan hərbi instruktorlar var. Amerikan dövlət katibi də dəyişib, keçmiş dövlət katibinlə razılıq var idi. Yenisi ilə razılıq yoxdur. Yenisi ilə razılıq alınmalıdır ki, orada Amerikanlarla türklər toqquşmasın. Amma mən düşünürəm ki, Türk ordusu geri çəkilməyəcək, Minbiçi də ələ keçirəcəklər. O ki, qaldı, Afrinin azad olunmasına Türk Silahlı Qüvvələri burada Osmanlı taktikasından istifadə edib. Yəni, şəhəri aypara şəklində mühasirəyə alaraq nəzarətə götürüb. Əməliyyatın uzun sürməsinə səbəb kimi isə mülki əhalinin zərər görməməsini, əvvəlcə ərazidə kəşfiyyat orqanlarının işləməsini göstərirlər. Afrin Türk ordusunun nəzarətinə götürüləndən sonra buradan sərhəddə yerləşən Hatay vilayətinə də gedib çıxan tunellər aşkarlanıb. Həmin tunellərdən silahların Türkiyəyə ötürülməsi planlaşdırılırmış. Bununla da PKK Türkiyənin daxilində vətəndaş qarşıdurması yaratmaq istəyib. Türkiyə uzun illərdir PKK terrorçu təşkilatı ilə mübarizə aparır. Həm daxildə var terrorçular, həm də xaricdə. Xaricdə üç ölkədə fəaliyyət göstərir. İraq və Suriyada. Hərbi sursat da məhz o tunellər ki, qazıblar terrorçular və o da aşkarlanıb indi azda. O istiqamətdən Türkiyəyə çatdırılırdı. İndi Suriyada bunun qarşısı alındı. Ancaq həm də o da bəlli oldu ki, bunu tək terrorçular həyata keçirmirlər, tunelləri özləri qazmırlar. Onlara yəqin kənardan dəstək olub. Düşünürəm ki, Suriyada bunun qarşısı alındı. Növbəti hədəfdə yəqin ki, İraq olacaq. Bu arada Afrin şəhərinin infrastrukturunun yenidən qurulmasını Türkiyə öz üzərinə götürüb. Şəhər tam yaşayış üçün hazır olduqdan sonra Türkiyənin müxtəlif yerlərində məskunlaşan Suriyalı qaçqınlar bura köçürüləcək. O ki, qaldı Kürt silahlıları və Əsəd rejimindən azad olunmuş şəhərlərin idarəsinə bura yerli əhalidən seçilən insanlar gətiriləcək. Türk Silahlı Qüvvələrinin məlumatına görə bugünə qədər Türkiyə ordusunun Azad Suriye ordusu ilə birlikdə Suriyanın Afrin bölgəsində həyata keçirdiyi Zeytun Budağı əməliyyatı zamanı 46 hərbiçi şəhid olub, 225 hərbiçi yaralanıb. Əməliyyatlar zamanı 3603 terrorçu isə zərərsizləşdirilib.